Bəxtiyar Hüseynovun sözlərinə görə, Azərbaycanın 11,4% meşələr təşkil edir. Ölkəmiz az meşələrə malik dövlətlər sırasına daxildir. Hazırda Respublikamızda yeni yaşıllıqların salınmasına böyük ehtiyac duyulduğunu deyən ekoloq bildirdi ki, rayonda hər il yaz, payız aylarında yaşıllaşdırma aylığı həyata keçirilir. Yaşıllaşdırma aylığı zamanı bütün Lənkəran ərazisində yeni yaşıllıqlar salınır, yaşıllıqlar bərpa olunur, onlar mühafizə olunur. Və onlara agrotehniki qaydada qulluq göstərilir. Təkcə keçən payız mövsümü üçün 10 min nə yaxın ağac əkilib, yaz üçün də 50 min ağacın əkilməsi nəzərdə tutulub. Son dövrlərdə relyef və endemik ağacların əkilməsinə geniş yer verildiyini deyən ekoloqun sözlərinə görə bu ağaclar bölgənin iqliminə normal adaptasiya olunur. Müsahibimiz bildirdi ki, magistral yollarda, parklarda və şəhər küçələrində əsasən dəmir ağacı, şabalıd yarpaq palıd, ağcaqayın, qızıl ağac və bu kimi həmişə yaşıl ağaclar əkilir. Qanunsuz ağac kəsmə hallarına gəlincə isə qanunsuz ağac kəsmə hallarına rast gəlinir. Yəni inzibati xətalar məcəlləsinin 92.2 yani qeyri meşə fondu ərazilərində ağac kəsən hər bir vətəndaş inzibati xətalar məcəlləsinə nəzər tutmuş 2200 manatdan 2500 manata can cərimə sanksiyası tətbiq olunur. Gəlin təbiətimizi qırmayaq. Təbiəti antropogen təsirlərdən qorumaq lazımdır. Bu təbiət insanlara sağlamlıq verirsə, onların həyatını qoruyorsa, onlara xoş ovqat bəxş edirsə, insanın, heç bir insanın mənəvi haqqı yoxdur ki, o yaşlılığın həyatına son qoysun. Qeyd edək ki, ötən il Lənkəran Meşə Mühafizəsi və Bərpası Müəssisəsi tərəfindən 190 hektar ərazidə yeni meşələr salınıb. Nərmin Rzayeva, Hicran Şükürov, Lənkəran.